günləri biz daha bir məzhəkənin şahidi olduq. Yəni belə məhkəmələri ancaq məzhəkə adlandırmaq olar. Və bugün bilirsiniz ki, Şuşanın işğalı günüdür. Bu Şuşanın işğalı günündə biz Azərbaycan torpaqları uğrunda böyük döyüş yolu keçmiş Salih Rüstəmlinin və onun işi ilə bağlı həbs olunanların həmin o məzhəkə prosesində iştirak elədik. Və bilirsiniz ki, bir müddət əvvəl İlham Əliyev deməli, məhkəmə islahatı adlanan bir sənəd imzalanmışdı. Bugünkü məhkəmə bir daha göstərdi ki, bu İlham Əliyevin məhkəmə islahatı nədən ibarətdir? Biz orada, əlbəttə, biz Ağır Cinayətlər Məhkəməsində də vəkillərin çox güclü, əsaslandırılmış dəlillərə, sübutlara söykənən çıxışlarını eşitmişdik və bugünkü deməli, bu apellyasiya məhkəməsində də həmin çıxışları eşitdik. Orada hakimlərdən biri çox maraqlı bir söz dedi: cəza var, cinayət yoxdur. Çox, çox qəribə bir belə Azərbaycanın məhkəmə sistemin əks elətdirən, mahiyyətin göstərən bir qiymətləndirmədir. Cəza var, cinayət yoxdur. Cəza var, ittiham yoxdur. İttiham haqqında heç nə sübut edilməyibdir. Bu bilirsiniz, nə qədər ki müstəqil məhkəmə hakimiyyəti təmin olunmayıb. Bu belə də olacaq. Bu günləri mən deyərdim ki, vətənin həqiqi və sədaqətli oğlanları olan bu adamlar haqqında yeni bir ədalətsiz, qanunsuz, hüquqa zidd, hüququn h hərfinə zidd olan bir hökm çıxarıldı, bir qərar çıxarıldı. Bu adamların, yəni vəkillərin çıxışları da aydın şəkildə göstərdi ki, adamların əməlində heç bir cinayət tərkibi yoxdur. Kimsə 10 manat, 20 manat, nə bilim 30 manat, 50 manat gətirib siyasi məhbus ailələrinə yardım göstərib, iyanə veribdir, yardım göstəribdir. Azərbaycanın 50 milyardlarla hesablanan millətə məxsus vəsaitlər ofşor hesablara köçürdü və bu ofşor hesablardan hakim ailənin də adı çıxıbdı, hakim ailənin üzvlərinin də adı çıxıbdı və lap bu yaxınlarda bilirsiniz ki, Azərbaycan Landramartı ilə bağlı böyük bir rüsvayçılıq bütün dünyada aşkar olundu. Aşkar olundu ki, o Azərbaycan Landramartının içərisində Azərbaycanın müdafiə xərcləri də uğurlanıbdı. Azərbaycan Müdafiə Nazirliyinin büdcə vəsaitləri də uğurlanıbdır. Amma büdcəsiz, vəsaitsiz vətəni müdafiə edən Salih Rüstəmliyə bu günləri 7 il iş verilir. Heç bir günahı sübuta yetirilməyən Qarabağda döyüşüb yara almış Babək Həsənliyə bu günləri deməli 3 il işin saxta cinayət, saxta ittiham əsasında verilmiş işi qüvvədə saxlayırlar. Azərbaycan gəncliyinin ən parlaq nümayəndələrindən olan, vətənə xidmətin nümunəsini verən Aqil Məhərrəmliyə deməli, saxta bir ittiham əsasında, quraşdırılmış bir ittiham əsasında verilmiş 4 il deməli, cinayətsiz cəzanı hökm qüvvədə saxlayırlar. Və bütün baş verənlər Azərbaycan hüquq sisteminin, Azərbaycan məhkəmə sisteminin, İlham Əliyev rejiminin böyük faciəsidir. Və Azərbaycan hüquq sistemin bu cür ironik vəziyyətə, bu cür gülməli vəziyyətə, bu cür məzhəkə vəziyyətinə məhz İlham Əliyev salıb. Əziz həmvətənlər, bugün Şuşanın işğalının 27-ci il dönümü günü çox simvolikdir ki, Azərbaycanı işğalda saxlayan rejim iki Qarabağ qazisinin üzərində sifarişli hökmü təsdiq elədi. Salih Rüstəmli
Qarabağ savaşında bizim az saylı qələbələrimizdən birinin müəllifidir. Onun rəhbərliyi ilə həyata keçirilən Başkənd əməliyyatında Gədəbəyin içindəki 47 kvadrat kilometrlik ərazi düşməndən azad edilib. Babək Həsənli Qarabağ qazisidir. Bilirsiniz ki, onurğasından ağır yara alıb Qarabağ 50-dir. Bugün onların haqqında qanunsuz hökm saxlanıldı. Bugün bu məhkəmə prosesində əslində biz çox cinayətlərin şahidi olduq. Burada deyildi, Cəmil müəllim dedi, vəkillərdən də biri vurğulamışdı ki, burada cinayət yox, cəza var. Bu, Saleh bəyə, Babək bəyə, Aqil bəyə münasibətdə belədir. Amma bu prosesdə bütövlükdə çoxlu cinayətlər var. Bəli, Saleh bəyə və bugün mühakimə olunan digər dostlarımıza qarşı irəli sürülən cinayətlərin heç biri yoxdur. Nə qanunsuz sahibkarlıq var, bunu hamı gördü. Adamlar halal alın təri ilə pul qazanıblar və Saleh bəy yeganə adamdır ki, bu adamların arasında sahibkarlıqla məşğuldur. Rusiya dövlətinin o sahibkarlıq fəaliyyətindən Rusiyada məşğul olub. Heç bir iradı yoxdur onun sahibkarlıq fəaliyyətinə. Deməli, qanunsuz sahibkarlıq söhbəti yoxdur. Pulun, çirkli pulun yuyulmasından söhbət getmir. Bu adamlar heç bir fayda götürməyiblər. Siyasi məhbus ailələrinə kömək ediblər və hətta siyasi partiyada kömək etmiş olsalar, mövcud qanunvericilik siyasi partiyalara ianə üçün heç bir məsuliyyət yaratmır. Deməli, cinayətdən bu adamların əməlində söhbət getmir. Amma bu adamlara qarşı çox saylı cinayət törədilib. Bu adamlara qarşı. Bir, bu adamlar heç bir günahları olmadığı halda şərləniblər. Onlara qarşı saxta yolla, saxtalaşdırılaraq ittiham irəli sürülüb. Bu birinci cinayət. İki, bu adamlara qarşı işgəncə tətbiq olunub. Bu, bütün ölkələrin qanunvericiliyində və o cümlədən Azərbaycan qanunvericiliyində ağır cinayətlərdən hesab olunur və bu şəxslərə qarşı günlərlə işgəncə tətbiq edilib. Bu cinayətdir, bu cinayətin hələlik cəzası olmasa da bir gün olacaq mütləq. 3. Bu şəxslər, xüsusilə Saleh bəy 23 gün, elə Vidadi bəy də təqribən 23 günə yaxın, deməli, Daxili İşlər Nazirliyinin baş mütəşəkkillik cinayətkarlıqla məşğul olan həmin o idarədə saxlanılıblar. 23 gün, tam qanunsuz, mövcud prosessual qaydalara görə o şəxslər orada saxlanıla bilməzdi. Bu, deməli, növbəti bir cinayət hadisəsi. Bu şəxslər 6 aydan artıq müddətə ailələri ilə hər cür əlaqələrdən qanunsuz olaraq mövcud qanunvericiliyə zidd şəkildə məhrum ediliblər. Bu da onlara qarşı törədilmiş 4-cü cinayət hadisəsidir. 5. Saleh Rüstəmlinin halal əməyi ilə qazandığı və hətta qazanmadığı atasından uşaq vaxtı ailəsinin əldə elədiyi əmlaklar da daxil olmaqla qardaşının, bacısının, qardaş uşaqlarının, bacısı uşaqlarının bütün əmlakının müsadirə olunması bu şəxslərə qarşı törədilmiş cinayətdir. İlham Əliyev çox böyük tarixi bir səhvə yol verir. Bu işlə əslində özünün və ətrafına qarşı gələcəkdə kimlərinsə tətbiq eləyə biləcəyi presidenti yaradır. Bu şəxslərə qarşı qisas məqsədi ilə onlara gözdağı verməyə çalışırlar və bugünkü məhkəmə təkcə Azərbaycandakı məhkəmə sistemini ifşa eləmədi. Eyni zamanda İlham Əliyevin son günlərdə imitasiyasına başladığı cüya məhkəmə hüquq islahatlarının da gülünc baş qatmaq məqsədi ilə ortaya atılmış söz oyunundan başqa bir şey olmadığını ortaya qoydu. Əlbəttə ki, bu şəxslər əqidəli insanlardır. Nə etdiklərini bilirlər. Son sözlərində bilirsiniz nə dedilər? Dedilər, bizi ona görə cəzalandırırlar ki, bugün ölkədə hakimiyyətdə olan insanlardan fərqli olaraq biz vətənimizi, millətimizi çox sevirik. Biz nə etmişiksə, vətənimiz, millətimiz üçün etmişik. Və ona görə də bu şəxslər əlbəttə ki, öz azadlıqlarına, öz haqlarına qovuşacaqlar. Azərbaycan xalqı da öz azadlığına və haqqına qovuşacaq. Amma Azərbaycan xalqı bunun nə qədər çətin bir prosesdən keçdiyinin fərqində olmalıdır. Biganə olmamalıdır. Bu insanların halal, təmiz, qanuna hörmət edən insanların şərlənməsinə biz biganə olmamalıyıq. Azərbaycan üçün vuruşmuş, əzasının bir hissəsini Qarabağ torpaqlarına qarışdırmış, Qarabağ qazilərinə divan tutulmasına biganə olmamalıyıq və hamılıqla
siyasətə qarışan da, qarışmayan da, haqqı pozulan da, pozulmayan da hər kəs bilməlidir ki, bu repressiv rejim durdurulmasa, onların da qapısı döyülə bilər. Hələlik isə bizim hamımızın görməli olduğumuz bir iş var. Bu həqiqəti yaymaq, Azərbaycan vətəndaşlarına müraciət etmək, Azərbaycan xalqını öz haqqına sahib olmaq üçün mübarizəyə səfərbər etmək. Sağ olun.